Taliban hərəkatının Əfqanistanda hakimiyyəti ələ keçirməsindən sonra ölkəni tərk edən vətəndaşlar Azərbaycan və Türkiyə dövlətinə təşəkkür ediblər. Videoda gördüyünüz Əfqanistanlı ali Azərbaycanlı və Türk sülh məramlarının onlara köməklik göstərdiklərini deyirlər. Dövlətli və Azərbaycan askerləri korplarına çox təşəkkür ediriz. Bizi Talibanlıların evindən çıxaraq hər sırasız olaraq bizi çox güzəl şəkildə aylarınızı bir həqiqə qövələr hepimizi sırasız olaraq geçirlər. Hər kəsdən təşəkkürlər vermiş emeklərdən. Çok teşekkür ederiz. Türkiye ve Azerbaycan devletlerinden çocuklara bizi çok yardımcı oldular ve bizi çok yardımcı içeri aldılar. Biz onlardan çok razıyız. Çok teşekkür ederiz.